Açıq və abşoran yarmadasında oktyobrun 17-ci -si səhərdən şimal-qərb küləyinin saniyədə 15-20 metr, ara bir 23-28 metr, gündüz yarmadanın bəzi yerlərində ara bir 30 metrədək güc nəzər gözlənir. Milli Hidrometeoroloji Xidmətindən verilən xəbərə görə, Azərbaycan rayonlarında oktyobrun 17-ci -si, gündüzdən 20-ci -si zəhrədək ölkə ərazisində hava şəraitinin qeyri-sabit keçəcəyi, bəzi yerlərdə fasilələrlə leysan xarakterli yağışağac gözlənir. Ayrar yerlərdə Yağıntılar intensiv olacağı, şimşək çaqacağı, dolu düşəcəyi, dağlıq ərazilərdə qarı yağacaq ehtimalı var. Qərb küləyi oktyobrun 17-si və 19-unda saniyədə 15-20 metr, ara bir 23-25 metr, 17-sində bəzi yerlərdə ara bir 28-30 metrədək güclənəcək. Havanın temperaturu ötən günlərlə müqayisədə tədricən 6-8 dərəcə aşağı enəcək. Çaylarda suulluğun artacağı Balaca Şəçir bölgəsindən arasından axan Qatıqçay, Talaçay, Şinçay, Gürmüxçay Oğuzgəbələ bölgəsinin Göyçay dəmir aparançay, Girdumançay, Quba-Qusar bölgəsinin Bəlvələçay, Qaraçay, Daşkəsən-Gədəlbəy və Gəncə-Qazaq bölgəsinin Əsrikçay, Gəncəçay, Qabırlıçay, Qarabağ və Şərgizlənqazur bölgəsinin Görənçay, Quruçay, Köndələnçay çaylarından qısa müddətli daşqın və s. keçəcəyi ehtimal var.